Qaradənizin ən qədim şəhərlərindən biri olan Amasiyadayıq. Amasiyada Azərbaycandan bir parça var desək, doğru olar. Hazırda Yeşil İrmaq çayının sahilindəyəm. Gördüyünüz bu körpünün üzərindən tam 180 il öncə həmvətənlərimiz bu şəhərə köç etdilər. Onlar Amasiyada və çevrəsində 15-dən çox kənddə məskunlaşıblar. Azərbaycan türklərinin Amasiyaya ən böyük köçü 1890-1925-ci illəri əhatə edir. Azərbaycanın Şirvan və Qarabağ bölgəsindən, eləcə də Qazax və Göyçə mahalından Amasiya və ətraf bölgəyə köç edən insanların marşrut xətləri məşəqqətli və uzun zaman çəkib. Dari Dilbazi benim bibimin, yəni babamın, atamın qız qardaşının nəvəsidir. O Midvari xalanın şiirləri okunadığı zaman radyoda hüngür hüngür ağlarlardı. Səməd Vurğun benim anamın anasının əmisi uşağıdır. Onun şiirləri okunduğu zaman yine bir ağlaşma kopardı. Hasret, vatan, vatan diye öldüler, göremediler. Bana nasip oldu gidip görmek. Amasiyada Azərbaycanlıların öz pullarına inşa etdirdikləri məscid də var. 1837-1895-ci illərdə inşa olunan bu ibadətgah Şirvan məscidi adlanır və bu məscidin digərlərindən fərqi də dillərə dastandır. Burada Osmanlının bir kuruşu yoxdur, hepsi Azərbaycanlıların parası ilə yapılmış bir camidir. Və ilginç bir şey söyleyeyim, Amasiyada büyük zəlzəl oldu, deprem oldu, bütün camilərin kubbesi və minaresi uçdu. Bizim camimizə heç bir şey olmadı. Amasiyanın kəndlərində yaşayan həmyerlilərimiz bir-birlərini Azərbaycandan gəldikləri bölgələrə görə tanıyırlar. Qara papaq deyincə bu yerlərdən nəfəslər tutulur. Çünki onlar elə bu qara papaqları ilə bu yerlərə ayaq basıb və adət-ənənələrimizi bu gündə qoruyub saxlayırlar. Gördüyünüz kimi, məhz həmvətənlərimizin yaşadığı bir kənddəyik. Azərbaycan musiqisi və milli rəqslərimiz. Nə qədər qohumum var, mən getdim Beyləqanda, Sumqayıtda, şeydə, Bakıda yaşayırlar. Onlarla devamlı da görüşürük. İlk görüşməmizdə onlar dağladı, elə biz dağladıq. Azərbaycan bizim ata torpağındasın. Qarabağ da zaten bağrımızda bir yaradır. Cəbrayıldan geldik, Nüsüs, Sirik, Ali Keyxalı, Sofular, Seyiddi. Buraların adamıyıq biz. Oradan gələn buraların adamıyıq. Əhmətdi, Carvayıllı. Carvayıllı bizim burada bir kənddə deyirlər. Sizin orada rayondur. Biz burada sadəcə bir kənddə deyirik. Biz yatıb qalxıb Qarabağdan yatıb Qarabağdan qalxırıq. Bütün arzumuz Qarabağ işinin həll edilməsi. Qarabağdayıq. Babam dillər Qarabağdan gəlmədi. Burada yaşayan həmvətənlərimizin hər birinin dilində vətən həsrətini vəsf edən bayatılar və niskillə ayrılıq hekayələri var. Mən aşığam o gün eylər. Qar yağar o gün. Gözəldir o gün eylər. Hər kəs sevdiyin görsə, bala bayramın o gün eylər. Hoş gəldiniz, Safer. Hoş gördük. Allah sizi var etsin. Türk kimliyi, mən Türkiyədən gəlmişim. Deyir ki, əbala deyir, bədir, bəs deyir, bu ləhciyi deyir, nətər saxlayıbsan? Biz özümüzü itməmişik, heç biz vaxtı. Amasiyanın hər yerində Azərbaycanlı imzası var. Peşəsindən asılı olmayaraq, bu torpaqlara pənah gətirən həmyerlilərimiz Amasiyaya yeni nəfəs və öz mədəniyyətlərini gətirərək adlarını tarixə yazdırıblar. Gələn geçən yazır.